ARB-TV-nin İlgizlə aparıcısı İlgiz Əkbər xalq artisti Nabi Allahverdiyevadan müsahibə alıb. Vətənə qayıdan xalq artisti səhhəti ilə bağlı ilk dəfə danışıb. Dünyada ən önəmli nemət can sağlığıdır. Qalan şeylər boşdur. Türkiyədə zəlzələ olanda orada idim. Klinikadan təzə gəlmişdim. Yoldaşım mətbəxtə idi. Evdə pəncərənin kənarında dayanmışdım. Gördüm ki, yer ayağımın altından bir sağa, bir sola getdi. Fikirləşdim. Bəlkə qan təzyiqim qalxıb. Sonra çılçırağın yelləndiyini gördüm. Yoldaşım gəlib dedi ki, Naibə, qorxma. O an şok oldum. Yerimdə dondum. Artıq özümdə deyildim. Onsuz da səhhətim yaxşı deyildi. Bura gəldim, amma elə bilirəm, hər an zəlzələ olacaq. Özümün çox zəif hiss edirəm. Beynimlə əlaqədar 6 aydan sonra təkrar MRT-yə getməliyəm. Beynimdə damarlar daralır. Səbəbi isə stresdir. Həkim dedi ki, əgər yaşamaq istəyirsənsə, stresdən uzaq olmalısan. Yoxsa beynindəki ocaqlar böyüyə bilər. Teatr üçün çox darxıram.